Qarabağ komandasının Avropa Liqasında İsveçin Malmö klubuna qarşı keçirəcəyi maçın hakimləri açıqlanıb. UEFA-nın qərarına əsasən Liqa mərhələsinin ikinci tur qarşılaşmasını Yunanistanlı FIFA referisi Anastasios Papapetru idarə edəcək. Trifon Petropoulos və Yordanis Aptosoglu baş hakimin köməkçiləri olacaqlar. Qeyd edək ki, oktyabrın 3-ü Tofiq Bəhramov adına Respublika stadionunda təşkil olunacaq oyun saat 20:45-də başlayacaq. Xatırladaq ki, Qarabağ daha əvvəl birinci tur çərçivəsində İngiltərənin Tottenham klubu ilə qarşılaşıb. Londonda baş tutan oyunda köhlən atlar 3-0 hesabı ilə məğlub olublar.